Ata qeyrətli oğulduz bəxş edən, ata qeyrətli oğulduz bəxş edən, toy üçün əziyyət çəkib tədarük görən, bu gün ki məclisi gülüstan edən, bu gün ki məclisi gülüstan edən, görüm Xudaya arzuma çatasan, ay Tazə bəy, ay Tazə bəy, ay Tazə bəy. Bir alqışlar gəlsin Tazə bəy şərəfinə. Oğul bu dünyadan şan şöhrət atsan, hünərlər göstərən qəhrəmanındır. Bəyin yüzü yandır, anlayasınız, zəhmətdən doymayan mərd insanındır. Heyranı yolduğum gözəl mədəlidir.